Amma indi növbə nəyindi sualını mənə versəz? Gülnarla biş düş. Gülnarla biş düş. Səhər başladıq, idmanımızı etdik, peşəkardan faydalı məsləhətlər aldıq. Gülnarı studiyamıza dəvət edirəm ki, Gülnar, xoş gəlib, səfa gətirmisən. Biraz sabahın xeyir. Sən hər dəfə gələndə mən sevinirəm, bilirsən də onu. Yeməyə görə yoxsa mənə görə? Sənə də görə, yeməyə də görə əlbəttə ki. Buyur. Fira, sənə ilk öncə sual vermək istəyirəm ki, sən ət yeyənsən, yoxsa vegetarian? Düzünə qalsam, mən daha çox ətli yeməklərə üstünlük verirəm. Necə bəyəm? Yəni, bunun səbəbi nədir? Sən mən üçün bugün görəm, ət gətirmişsən, vegetarian bir şey yoxdur. Burada indi siyah göstərilən siyahı da görsən. Bu göstərilən siyahı, deməli, dünya ölkələrinin siyahısıdır. Görürəm, aha. Adam başına ət ilə qidalanmaya görə, deməli, birinci yerdə, deməli, Lüksemburg, ikinci yerdə Hong Kong, üçüncü yerdə isə gördüyün kimi ABŞ-dır. Amma ən az ət yeyən ölkə isə, deməli, Hindistandır və Bangladeş. Bangladeşdə adam başına illik hesaba görə 3 kilo ət düşür, Hindistanda isə 5 kilo. Yəni, indi mənə maraqlısı nədir ki, biz indi Azərbaycan çox yeyənlərdənik, yoxsa az yeyənlərdənik? Sən bir dənə bunu demədin. Mən onu da öyrənmişəm, araşdırmışam. Deməli, Azərbaycanda illik adam başına 17,4 kiloqram ət düşür. Amma bu deməkdir ki, biz ilk sıradayıq. Çünki Türkiyə bizi keçib. Türkiyə 21,5 kiloqram ət yeyir adam başına. Yəni, maraqlıdır ki, sən bugün görüm İspan mətbəxindən hazırlamısan. Bəs İspanlar necə? Bu siyahıda neçəncidir? Amma onu araşdırmamışam. Çünki başım qarışmışdı yeməyi bişirməyə. Gələn dəfə onu da öyrənib sənə gəlib deyərəm. Bu günləri sizinlə bərabər biz İspan mətbəxindən dadacağıq ki, mən bu mətbəxdən ətli yeməklərlə, mən bu yeməyi yeyim, dadım. Siz isə elə Gülnarımızın bu təamı hazırlama qaydalarına bir baxın, özünüz də maraqlanın, görün ki, necə hazırlayıb. Real Madrid, Barcelona, Picasso, bunlar çox sevilir və haqqında olduqca çox danışılır. Amma nədənsə İspan mətbəxi haqqında heç söz etməzlər. Düzdür, İspan mətbəxi İtaliya və Fransa qədər çox məşhur və zəngin deyil. Amma sizə bir sir açım ki, İspanlar zamanlarının daha çoxunu restoranlarda, masa arxasında yeyib, içmək və deyib bilməklə keçirirlər. Elə isə bugün İspan mətbəxinə səyahət edirik. İndi keçid alırıq yeməyə hazırlamağa və yanımda aşpaz Şamil bəy var. Şamil bəy, bugün nə hazırlayırıq? Bu günləri toyuqlu çilindron hazırlayacağıq İspan mətbəxindən. İspan mətbəxindən ləzzətli chicken çilindron. Həm də acılı, həm də mənim sevdiyim. İndi başlayaq. Deməli, toyuq lazım olacaq, balqar biber lazım olacaq, cəfəri, göy soğan, adi soğan, sarımsaq, acılı istiot, pomidor sosu, nar sosu, qarnir üçün düyüdən istifadə edəcəyik və bir də nar şirəsi istifadə edəcəyik. Birinci nədən başlayırıq? Toyuqdan. Sábado na balada Gülnar, bugün deyəsən yemək hazırlamayacaqsan. Nə oldu? Çətin gəldi? Elə şey olar, mən mətbəxə gedim və mən yemək hazırlamayım. Birazdan başlayacağım. Como é que vai? Nossa, nossa, assim você me mata. Ai, seu Toyuqlarımız artıq hazırdır. delícia, delícia. Sosumuzu hazırlamağa başlayırıq soğandan. Mənim soğana qarşı biraz alergiyam var. Bu yaxınlarda belə bir məlumat oxumuşam. Yaponlar gözü yaşarmayan soğan yetişdirirlər. Ağlaya-ağlaya soğan doğrasan da çox yaxşı doğraya bilirdin. Bunu da eləmirsən? O əvvəl idi, indi artıq doğramıram. Nossa, nossa, assim você me mata. Gülnar, keç o tərəfə, yoxsa yenə yeməyi yandıracaqsın. Nə vaxt yandırmışam mən yeməyi? Biberlərimiz və soğan orada qızarır. İndi nəyə keçirik? Yeməyimizin özəlliyi acılı olduğuna görə acılı biber də doğrayırıq, Bir dənə əlavə bəsdir. edirik. Bəs edər, bir dənə bəs edər.
Hə, bir məlumat da deyim ki, yəni bu yemək əsasən, yəni yeməyin adı sousdan götürülür. Silindron sousu, yəni acılı, biçinalı, pomidorlu sous deməkdir. Yəni silindron toyuqla eləyəcəyik bu yeməyi. Yəni toyuğa o sousu əlavə eləyəcəyik. Yəni yemək əslində sosdur. Bəli, yəni istənilən ətlə də eləyə bilərik, balıqla da eləyə bilərik. Biz bunu toyuqla eləyəcəyik. Yəni. Bailando, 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 tu cuerpo y el mío. Deməli biz bu sousun tərkibinə acılı çili biber əlavə edirik. Qırmızı acılı biber. Bəli, təəssüf olmadığından biz yaşıl istifadə elədik. Lakin təəssüflənmirik. Yəni bizim sousumuzun tərkibində acılı çili biber olduğu üçün ondan istifadə edəcəyik. Bəli. Yəni ki, onu qeyd edeyim ki, əgər evdə də sizdə qırmızılı, acılı biber yoxdursa, təəssüflənməyə dəyməz. Acılı olduğu üçün eminim. Yəni Həm də bizim süfrənin pomidor sosunda hər şey var. Hətta içində mən oxudum üstündə ədviyyatlar da var. Bəli, ədviyyat Gördüyüm var. kimi çox gözəl. Nə qədər əlavə edək sos? 1 qaşıq. yox, Çox olar? 3 qaşıq əlavə. 3 qaşıq. Contigo, tener contigo una noche loca, con tremenda nota. İndi biz ora acılı nar sosu da əlavə edəcəyik. Hələ bitməyib soslarımız. Sosumuz artıq hazırdır. Toyuğu sousa əlavə eləyib, bayaq qızartdığımız toyuqları əlavə edib, üstünə nar şirəsi əlavə edəcəyik və o qaynayacaq, qaynadacaq. Bütün tərəvəzlərimiz hazır olandan sonra əsas nüansə keçirik, içinə. Sosun özəlliyi məncə budur. Bəli, Bunu niyə doğrayırıq? bəli, xırda-xırda doğrayırıq. Llenando el pasillo, subiendo y bajando. Yaşlı soğan. Yaşıl soğan. Bailando, ese fuego por dentro me trae. Neçə saniyə qalıb? Neçə saniyə? Saniyələr qalır artıq. Artıq saniyə. İspan mətbəxindən ilk dəfədə yemək yeyəcəm, ona görə həm acam, həm də səbirsizlənirəm. Dinero ni el amor. Düyümüz də artıq hazırdır, indi servisə hazırlayırıq yeməyi ki, mən onun dadına baxım. Estrellas y la luna ellas me dicen dónde voy. Ay, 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 mi amor. Ay, mi morena de mi corazón. İspan mətbəxinin sirlərini açan ustamıza, Şamil bəyə təşəkkür edirəm. Çox gözəl görünür. Amma hər zaman dediyim kimi dadını az sonra yeyib bitirəndən sonra deyəcəm necədir. Güman edirəm ki, xoşlayırsınız. Ümid edirəm. Çox sağ olun, təşəkkürlər. Biz isə gedirik zala bunu yeməyə. Que crece en mí y volver a reír y cada día un instante volver a pensar en ti y en la voz suave del mar y volver a respirar. Günlər bu da təzə çıxdı. Öz şəklini yox, yeməyin şəklini çəkirsən. Hə, bəs bilmirsən, yeni bir dəb var ki, yeməyi yeməmişdən öncə mütləq şəklini çəkmək lazımdır. Y volver a reír y cada día un instante volveré a pensar Dadından doymadığım bu İspan yeməyindən sonra bir daha əmin oldum ki, niyə görə İspanlar yeməyə bu qədər düşkündülər. Bax, super bir İspan yeməyidir. Elə İspanlarda söhbət düşmüşkən, geyimin də bu arada sırf İspanlara aid olan bir xüsusi geyimdir. Elə mən də onu deyəcəkdim, bu gözəl libasa görə rəqqasə Fatiməyə dərin təşəkkürlərimi bildirirəm və Banu studiyaya. Çox sağ olun, təşəkkürlər. Bugün məni belə İspan obrazına saldılar.